Xəyalları yaşından böyük olan hissədən şərqin tam ortasından vurdular. Buğda tarlasının saralmamış mövsümündə günəşin vecsiz şüaları altında öldürdülər. Burada sevəni öldürüb heykəlləşdirdilər. Sevərkən insan olanlar öldüydən sonra tanrıya çevrildilər. Hər biri ölüb Osiris tanrısı kimi yenidən doğuldu. Burada kəfənlərin rəngi əlvandı, arzuların, xəyalların rəngində, son insan öpüşünün həsrəti rəngində. Məzarlıqdan sınıxmış qəlblərin ədalətsizlik ritmində səsi eşidilir. Hər gecə qırıntıların içindən yeni bir tanrı doğulur. Duatlarda xorla ölümsüzlük marşı səslənir. Tanrılar buğda əkir, çörək bişirir, çaxır düzəldir, şəhərlər salır. Buğdası vəfa qoxan, bir kəsiklik çörəyinin hörməti olan, çaxırı adamları birləşdirən şəhər salırlar. Günəşi qayğı ilə saçan, ayı nəvazişlə yanan dünya yaradırlar. Tabut içində Nil çayının buruqlarında üzən sevən adam, ölü adam, ölümə tərk edilmiş adam, sənə duatdan yazıram. Yazıram ki, öləcəyini hiss edirsən, amma ölməyəcəksən. Sınıxmışlıq səsini unudacaqsan. Yıxıq dünyanın yasından çıxıb yeni dünya quracaqsan. Sən tanrı olacaqsan. Sən ya ədalət, ya vicdan, ya sevgi, ya da karma tanrısı olacaqsan. Sənə bütün tanrıların adından yazıram, şərqin tam ortasından və saralmış buğdaların mövsümündən yazıram. Burada şəninə günəş eşqlə doğacaq.